Ha, haydi oradan. Bir çeke yok. Ben şeyime Bugün Sovetski sakinləri yenidən prezident aparatının önündə aksiya keçiriblər. Sakinlər onlara verilən kompensasiyanın azlığından şikayətlənərək evlərinin sahəsinin düzgün ölçülməsini tələb ediblər. Allatdılar, qorxutdular, çıxartdılar. Torpağımızın pulunu vermədilər. Ancaq evləri içərdən ölçdülər, içərdən. Damdan da ölçmədi, içərdən ölçdülər. Artıq pullarımızı vermədilər. 96 kvadratam, 70 kvadratam. Əslində biz sentrdə olurduq. Demişlər bizə ki, 3000-dən veriləcək. 1500-dən verdilər. O da kvadratı kəşə-kəşə. Kvadratları normalni vermədilər. Çalışın bütün kvadratları kəsir. Həyətdə köməkçi sahələri kəsir, balkonumuzu kəsir. Evi damdan ölçülməli idi, kəsir. Bizim evdə şkaplarımız var idi, divar şkaplarımız. Hamısı heç birini yazmadı. Heç birini yazmadı. İnanırsınız ki, mən getdim, dedim Cavanşir müəllim, 10 kvadrat mənim sahəm var. Onu heç olmasa, biraz 1500-10 minlən heç olmasa hesabla. 600-dən yaz, öz dedi ki, istəyirsən budur. Hamamı 500-dür. İstəyirsən budur, istəmirsən, onu da alacaq əlindən. Çıx bayra, qapını açdı, məni çıxartdı bayra. Təhqir eləyir. Yəni, təhqir eləyir. Biz elə bir vəziyyətdə qoydular onlar. 16-dan da indiyənə qədər biz hələ köçmüşük, günümüz ağlamaqla keçirik. Qərəsəmiz də var idi, üstümüzdə bilmədik, neyindir, elə bir vəziyyətdə biz yaşayırıq. Yəni, deyək, köçmürsünüz, razılaşmırsınız. Bizdə razılaşma olmur, bir kimdə razılaşmırsınız. Hamını məcburi çıxardıqlar. Məcbur, dirəndilər qabımıza gündə hər gün. Hamını, biz inanırsınız, gəldik. Çıxın, məcbur olduq, çıxın. Biz gəldik, gördük, səhər evin bir yanı yoxdur, uçurduqlar evin yanına. İşığı kəsdilər, suyu kəsdilər, dörd yanı hər yer bağlanmışdır, tamam. Elə bir vəziyyətdə bizi qoydular. Heç bilmədi, hara gedir, ya beş dən hara, yaxsa orada qaldı. Beşimiz əs götürə bilmədik. Allahımız beşimiz qaldı. 2014-də köçmüşəm. Mənim 16 kvadrat evim vardı. 20 neçə min mənə pul verdilər. O pul mənə almaq olar, heç nə almaq olmaz. Valla o pulla heç nə ala bilmədik biz. O pulla getdi müalicəmizə, xəstəliklərimizə. Özümün də az yaşımız yoxdur. Valla 66 yaşım var, qalmışam yollarda. Xatırladaq ki, Bakının Sovetski deyilən ərazisinin sökülməsinə əsasən 2014-cü ildə başlanıb. 4500-ə yaxın yaşayış və qeyri-yaşayış obyektləri satın alınıb, sökülüb. İkinci mərhələdə isə 1920 evin söküldüyü bildirilir. Amma hər iki mərhələdə kompensasiyanın məbləği hər kvadrat metrə 1500 manat olub. Bununla razılaşmayan, söküntüyə müqavimət göstərən ailələr də olub. Onlar müxtəlif dövrlərdə aksiyalarda keçiriblər.